Bugün Azrail'den soru şeyler, sen insanları öldürende, zannalanda, narahat olupsan, gemcin olupsan, deymen insanları öldürende hem ağlamışam, hem gülmüşem, hem korkmuşam. Deyirlər nə cür? Deyir, bir gün Allah'dan dəstur gəldi, əmr gəldi ki, bir dənə kişinin canını alacaqsın. Getdim bunu bir başmaqçıda tapdım. Gördüm başmaqçıya deyir, bu başmağı bücürtik, mənə bir ildə iş versin. Bunun halına gülməyim gəldi. Bunun orada dərcə canını aldı. Deyir, bir gün də Allah'dan dəstur gəldi, əmr gəldi ki, bir dənə arvadın canını alacaqsın. Deyir, getdim bunu bir biyabanlıqda, isti havada, çöllükdə tapdım. İstədim bunu öldürəm, gördüm hamilədir. İstəyi uşağı yola. Güttüm uşağı oldu, mən bunun canını aldım. Bəli, o uşağa rəhmim gəldi. O çöldə, o istidə anasız, yetim qaldı. Deyib bir gündə Allahdan əmr gəldi ki, mənim bir dənə əziz bəndələrimdən birini öldürəcəksin. Deyib getdim bunu bir evdə tapdım. Yoxunlaşdıqcan evə evdən işıq çıxıydı, nur çıxıydı. Qorxumdan gedə bilməydim. Getdim, yoxunlaşdım, bir nurani kişiydi. İstədim bunun canını alam. Dedi, biləysən kimin canını alıysan? Dedim, kimin canını alıyam? Dedi, mən həman o uşağam ki, nənəsinin canın biyabanda aldın. Mənə ağladın. Mən həman adamam. Məni Allah saxladı. Allah saxladı, bu dərəciyə yetişdim. İndi bu hikayət idi. İstəyə bizə bunu deyə ki, Allah qalxızanı, Allah saxlayanı heç kim eləyə bilməz endirən. Allah endirəni də heç kim eləyə bilməz qalxızan. Bəs Allahdan yapışın, bəndəsin boşdu. Gedib Allahın bəndəsinə yaltaqlıq eləməyin ki, sizi qalxıza güvən. Fəqət Allahdan yapışın.